Bakının Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olmuş Rızayev Aslan Süleymanoğlu doğulduğu Maştağı qəsəbəsində torpağa tapışırılıb. Xüsusi izdihamla gerçekleşen dəfn mərasimində olduqca təsirli və qürur dolu səhnələr yer alıb. Dertlerin dermanları bizden selam olsun size. Ey vatan evlatları bizden selam olsun size. Ey vatan evlatları bizden. 25 yaşlı şehitten 1 yaşında oğlu yadigar kalır. Qeyd edək ki, şəhid Aslan Rızayev Səryanda tanınmış ictimai-siyasi simalardan olan Tariyel Məlikzadənin kürəkənidir. Tariyel bəyin bildirdiyinə görə Aslan son mesajında belə yazılmış: Mən bu savaşda ya qazi olacağım ya da şəhid. İnşallah, inşallah yani. Allah razı olsun. Narahat olma. Yani burada realist danışsa iki variant var da, ya şəhid olursan ya da qazi. Hansı yazılırsa qismətimizə o da olur deyilə. Allah razı köməyimiz olsun. Allah rəhmət eləsin. İnşallah qisasnamə çəkməz olsun. Amin.